Evrika liseyində xəlifə günü keçirilib. Şagirdlər bir günlük məktəbin direktor və digər rəhbər şəxslərini əvəz ediblər. İnsan gərək məsuliyyətli olar, vicdanlı əxlaqlı olar, vətənini mütləq sevər, bacarıqlı olar və savadlı olar. Məqsəd şagirdləri idarə etmə bacarıqlarını göstərmə və təcrübə qazandırma imkanı yaratmaq olub. Xəlifə günü ümumiyyətlə bir liderlik məktəbi hesab olunmalıdır. Burada Evrika liseyin idarə heyətinin üzvlərini Evrika liseyinin lider ruhlu şagirdləri bir günlük əvəz edirlər və bu əvəz etdikləri müddətdə onlar tam hüquqlu bir şəxs hesab olunurlar. Həmin idarə heyətinin üzvlərinin bütün iş və vəzifə öhdəliklərini icra edirlər. Bir günlük əvəz etmə mənə məsuliyyət yaradıb daha çox və praktika yaradıb, necə liderlik praktikamı yaradıb ki, sən necə onu idarə etməlisən və nəyə doğru getməlisən. Direktorumuzun işi doğrudan da çox çətindir, müəyyən qərarlar verir və bu işi görmək çox çətin və məsuliyyətli bir işdir. Amma günüm çox maraqlı keçdi, çünki digər departament üzvləri ilə, kolleqalarla iclaslar keçirdik, debatlarımız oldu və müəyyən danışıqlar apardıq. Bugün biz də məktəbdə belə deyək, rəhbərliyi əvəz edirik. Mən əslində mənə biraz sevindim, çünki mən maliyyə şöbəsinin müdiri oldum və mənim üçün bu biraz qürur hissidir, çünki bu işin sirlərini öyrəndim, bu işin maraqlı məqamlarını öyrəndim. Bugün təşkil olunan xəlifə günü bizim ana fəlsəfəmizdə məktəbin mərkəzində şagird dayanır. Məhz bunu ehtiva edir. Gün başladıqdan etibarən 24 səlahiyyətli idarə heyəti məhz hüquqi olaraq protokol dilində belə deyim, öz işlərini icra etdilər və şagirdlər tərəfindən. Hətta bugün sizləri, sizin əməkdaşları da qarşılayan şəxs ictimaiyyətlə əlaqələr üzrə marketinq mütəxəssisimiz idi. Hansı şagirdlər ki, təmsil ediblər, onlar qarşıladılar.